mən demişəm, əgər hansısa dövlət məmuru özünü dəmir barmaqlar arxasında görmək istəmirsə və əgər öz deməli çirkin əməllərindən əl çəkə bilmirsə, o könüllü vəzifədən çıxsın ki, özünü bədbaxt etməsin. Ağcabədi rayon Qayat kənd sakini Qarayev Şamil İlham oğlu. Ağcabədi rayon Qayat kənd uşaq musiqi məktəbində 98-ci ildən qanun müəllimi işləyirəm. Özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm, ailəcə Yeni Azərbaycan Partiyasının üzvüyük. Biz bu hakimiyyəti dəstəkləyirik. Allah cənab prezidentimizə can sağlığı versin. Mən belə oxuyum, xülasəmi. Aldan rayon Qaradağ kənd uşaq musiqi məktəbində qrup müəllimi və Aldan rayon sakinləri, Azərbaycan rayon Qoyar kənd uşaq musiqi məktəbinin müəllimi və digər Qoyar kənd sakinləri tərəfindən. Hörmətli prezident və köməkçiləri, bildirir ki, Mədəniyyət Nazirliyinin himayəsi və abadarlığı altında Qarabağ Regional Mədəniyyət İdarəsi sistemində qanuna zidd fəaliyyət həyata keçirilir. Xüsusilə küllü miqdarda büdcə vəsaitinin təyinatına istifadəsi ictimaiyyətdən gizlədilir və ciddi qanun pozuntularına yol verən vəzifəli şəxslər fəaliyyətləri yüksək mərhələdə tabi olduqları təşkilatların korrupsiyaya qurşanmış vəzifəli şəxsləri tərəfindən dairəvi əlilliklə örtbasdır edilir. Bu barədə yüzlərlə siz prezidentimizə olan yazılı şikayət və ərizələrimizə əhəmiyyət verilmir və məhəl qoyulmur. Hörmətli prezident və köməkçiləri, aşağıdakıları nəzərinizə saxlayırıq. 2021-ci ildə bizim işlədiyimiz kənd uşaq musiqi məktəbinə faiz qış mövsümü üçün ayrılmış yanacaq materialları məktəblərə verilməmiş və sinif otaqlarının qızdırılması demək olar ki, çox yaradılmaz vəziyyətdə salınmışdır. Ki, son 5 il ərzində bizim işlədiyimiz məktəblərə sinif otaqları üçün texniki avadanlıqların, masa və oturacaqların, dərs və dəftərxana ləvazimatlarının verilməsi və musiqi alətlərinin təminatı yerinə yetirilməmişdir. 3. Dərəcələrin tariflənmə üzrə bölgüsü düzgün həyata keçirilməmişdir. 4. Son 5 il ərzində Azərbaycan Şəhər Uşaqıncı Sənət Məktəbi bir neçə müəllim ölkə xaricinə şəxsi fəaliyyətləri ilə bağlı getdikləri halda həmin şəxslərin adlarını əmək haqqı hesablanıb buraxılmışdır. 5. Son 3 il ərzində bizim işlədiyimiz məktəblərin cari əsasla təmiri həyata keçirilməmiş və büdcədən ayrılan vəsaitin təyinatının istifadəsi icra edilməmişdir. 6 respublika səviyyəli təşkilatlara, orqanlara yüzlərlə göndərmiş olduğumuz yazılı şikayətlərimiz Azərbaycan Respublikasının Baş Prokurorluğu, Mədəniyyət Nazirliyi və digər aidiyyatı qurumları tərəfindən örtbasdır edilmişdir. 7. Mədəniyyət Nazirliyinin Daxili Nəzarət və Aidiyyat Şöbəsinin müdiri Cavid Əliyev və bizim şikayətlərimizlə bağlı bizlərlə işlədiyimiz məktəblərə də görüşən Mədəniyyət Nazirliyinin Daxili Nəzarət və Aidiyyat Şöbəsinin əməkdaşı Ümid Məcidli Mədəniyyət Nazirliyinin Mətbuat Şöbəsinin müdiri Cəsarət Valiyev özlərini və Qarabağ Regional Mədəniyyət İdarəsinin rəisi Qalib Hüseynovun korporativ maraqlarını əsas götürərək və korrupsiya əlaqələrinə girərək təqdim etdiyimiz təsdiq edilmə sübutlarının örtbasdır olunmasını açıq şəkildə maraq götürərək oldular. 8. Bizim şikayətlərimizlə bağlı Ağdam və Ağcabədi rayon prokurorluğu orqanları bizim təqdim etdiyimiz ciddi qanun pozuntularını aşkar etmək əvəzinə həmin faktların örtbasdır edilməsini və Maliyyə Nazirliyinin təqdimat verilməsindən vaz keçməyi məqsədə müvafiq etdilər. Cənab Prezident, bizim müraciətlərimizin, şikayətlərimizin ətrafınızda olan vəzifəli şəxslər və sizə tabeçilik olan nazirlərin rəhbərliklər tərəfindən nəzərə alınmaması və əhəmiyyət verilməməsi sizə nəyin göstəricisidir? İkinci dəfədir ki, sizə biz bir qrup müəllim və digər vətəndaşlar Mədəniyyət Nazirliyi və onun tabeçiliyində olan Qarabağ Regional Mədəniyyət İdarəsi sistemində həyata keçirilən qanuna cid fəaliyyətin işə edilməsi üçün şəxsi qəbul xahiş edirik. Son olaraq yuxarıda qeyd etdiyimiz məsələnin araşdırılması üçün bizə şəxsi qəbul keçirilməsi sizdən təkrarən xahiş edirik. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Daxili Nəzarət və Aidiyyat Şöbəsi müdiri Cavid Əliyev yazır ki, bu məktubda yazır ki, hər şey qaydasındadır. Amma halbuki xahiş edilən qurumlarda nümayəndəlik gəlsin, Maliyyə Nazirliyinin yoxlaması gəlsin, bir-bir baxış keçsinlər, görsünlər ki, biz dediklərimiz yalandır yoxsa gerçəkdir. Şahnaz müəllimənin otaqda paltar satmağı, aldır eləməsi, Şahnaz müəllimənin həyat yoldaşı, skvatdan girib salətə götürüb aparması bu nəyin göstəricisidir? Şahnaz müəllimənin 12 saat dərsi var. Mən şikayət verdiyimə görə harasa orqanlara şikayət verdiyimə görə dərs saatlarını kəsdi. 6 saat dərsimi kəsdi. 6 saat. Deyirsən şikayət verdiyinə görə kəsdim. Sən şikayət verdiyinə kəsdim. Həmçində bir neçə müəllimlərdən kəsildi. Yəni, bu ilin yekununda bu uşaq gəlmirdisə,
əvvəldən belə sentyabrdan kəsə verdi. Mən şikayət verdim, sonra mənim özümə otağımda deyir ki, şikayəti dayandır, uşağı çarpmayayım. İndi bu yanı qanuna uyğundur. Sonra Qalib müəllim gəlmişdi Adütü şöbənin müdürü Cəsarət müəllimdən. Məhbat şöbəsinin müdürü Cəsarət müəllimdən. Mən orada göstərdim, məktəbin üstündən toplar gedir. Yəni tok sistemləri bərbad gündədir. Yəni əlimizdə olan faktlar bilə. Yəni Azərbaycan Respublikasının Fövqəladə və Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti Qarabağa General Dövlət Yanğın Nəzarəti İdarəsi rəisi Təyyar Paşayev də məktub ünvanlamışdı. Bu da bizə ünvanlayır ki, həm tədbir görülür, amma heç bir tədbir yoxdur. Toplar yenə məktəbin üstü ilə gedir, həmin açıq vəziyyətdə. Elə sızsa kimsə həyatını yəni verir. Mən orada Cəsarət müəllim gələndə Adət şöbəsinin müdürü Qalib müəllimə məktəbə gələndə yaxınlaşdım yanına, dedim ki, müəllim, siz görürsünüz də məktəb nə gündədir, bərbad gündədir. Orada mənə qayıtdı Qalib müəllim hədə ilə, Cəsarət müəllimin yanında hədə ilə mənə dedi ki, qara yevlər bu məktəbi tarayır. Mən başa düşmürəm, qara yevlər deyəndə mənim atam qaraolçu olub, anam sübiyyəçi olub, yaşları tamam olub, çıxıblar pensiyaya. İndi mən başa düşmürəm, mənim anam orada süpürcə uğurluyum mu? Yoxsa atam gecə sağdan gödəldir mi, uzaqlıq mı? Mən başa düşmürəm, burada niyə bu belədir? İndi mən deyək olar ki, bir il ərzində, 200-lərlə məktub yolluyuruq. İndi mən bir söz deyim, Qarabağ 44 günə alındı. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah prezidentimizə də can sağlığı versin. Allah onu Azərbaycan xalqının üstündən əsir eləməsin. Mən başa düşə bilmirəm. Qarabağ 44 günə alındı. Necə yəni bir ildə buna bir baxıb niyə örf bastır olunur? Niyə örf bastır olunur? 12 saat dərsi var Şahnaz müəllimənin. Niyə ondan da azalmadı? Niyə azalmadı? Mən o məktəbdə kölə kimi məktəbin içində təhqir oluram. Deyirəm niyə mən təhqir oluram? Deyirəm mən müəlliməm bəs. Ulu öndərimiz Heydər Əliyev də deyir ki, müəllim adından bir yüksək yad yoxdur. Mən niyə orada təhqir olunmalıyam məktəbdə? Mən Şahnaz müəllimənin otağında deyəndə ki, mən niyə təhqir edirsən? Deyir mənim arxamda Qalib müəllim durur. Bəs bu belə olar mı? Biz gözəl ölkədə yaşayırıq. Neft olan ölkədə yaşayırıq. Bəs 18 sinifə qarşılıqlı 4 sinifdə bu qış uzunu peş yanır, sarayka peş yanır, plətələrdən istifadə olunur, Biz belə yaşamalıyıq, biz bu fasonda yaşamalıyıq. Yenə deyirəm, bizim gözəl prezidentimiz var, Allah canını sağ olasın, çox xahiş edirəm, dönə-dönə cənab prezidentimizə xahiş edirəm, bizə bir şəxsi qəbul keçsin, biz əlimizdə olan faktlarla bizi qəbul edəsin. Mən Müsal Rüstəmov, Adam Öngərlılı Kənd Şahbası məktəbində Cəsarəmin mənim işləyirəm 2006-cı ildən bəri. Bizim məktəbdə də bizim bundan öncə bir çıxışımız olmuşdu. Çox bərbat aldı. Direktorumuz heç bir idarəçilə yoxdu. Gedib deyir ki, niyə belədir, bu işlər niyə belədir, deyib gerilərimiz. Hər qalibdə qoyduram. Mən bura Qalib müəllim təyin edəyib, mən özüm nə bilsəm onu deyəcəm. Qalib müəllimdə biz bir dəfə görüşümdə olduq, qəbulunda olduq. O da bizə dedi ki, o Fəqan müəllim, mən özümü qoymuşam ki, ora mən nə desəm onu keçsin. Yəni bizə də, mədəniyyət nazirinə bu qədər şikayətlər yazırıq, cənab prezidentimizə, nə bilim, baş prokurorla yazmışıq. Yazmadığımız orqan yoxdur da, yəni çox belə, nətər deyək, dözümə saldı. Bax, o gün bizə Cavid Əliyevdən, o göstərəm, Azərbaycan Respublikası Mədəniyyət Nazirinin, Adi Şöbəsinin müdürü Cavid Əliyevdən bizə məktub gəldi ki, Adam Öngərlılı Kənd Şahbası məktəbinin müəllimləri dərs bölgüsü və yanacaq təminatı ilə bağlı pozuntu hal aşkar edilməmişdir. Məktəbdə musiqi alətlərindən təmin edilməsi istiqamətində Mədəniyyət Nazirliyinin tərəfindən müvafiq tədbirlə görüb nəzərə almanız xahiş edirik. Hər şey qaydasındadır, orada heç bir qanun pozuntusu yoxdur. Mən buradan hörmətli Cavid müəllimə səslənirəm ki, Cavid müəllim, yəqin ki, siz bu mənbələri Qarabağa görə mədəniyyət dairəsindən almışsınızlar. Qarabağa sonra yəqin ki, sizə bu mənbələri verir ki, Qaradağ Kənd Şahbası məktəbində hər şey qaydasındadır. Amma bir baxın bu şəkillərə, videolara baxın, görün burada nə vəziyyət var. Direktora deyir ki, 16 dənə qarmon müəllim var bizim məktəbdə. 16 qarmon müəllim bir dənə qarmon var, o da bərbat haldadır. Direktora deyirəm ki, bu nədir belə, niyə bu aləti istəmirsiniz? Region mədəniyyətlərə nə tələbimiz deyir ki, olan bu. Get, özüm alətini getir, alət gəlir. Mən əlimdən alət gətirib müəllimə bitirdim. 16 qarmon müəllimi dərs yolunda bilmirəm. O müəllim gəlir ki, mən aparıb dərs edəcəm, mən gələcəm ki, mən dərs edəcəm. Bilmir ki, kim neyəyir. Məcbur hələ öz əlindən alət vurub, əlində alət gətirir.
uşağı aletimi dərs keçir, öz aletimi sən dərs keçir. Çox çıxılmaz, üstü olmasa, hamısı bərbat aldadır. İsimimə məktəblərim, 2-3 dənə sizin təsərrəfi bir ziyanır, qalan qoğudur, bir ziyanır, yarısında, nə bilim, plətə yanır, elektrik plətələri. Yəni, çox bərbat aldadır. Fövqəldə Hallar Nazirinin dəflərinin, ərzəyindən müraciət eləmişik, gəlib baxdılar, bərbat aldadır. Bir də bir kəfim qayda çıxıyır, heç bir tədbir görmür. Direktorumuzun otağından peçin çıxardırsa, durbasın düz direk giriş yapıb. Oradan da bir dənə qızılcım var, düşdü məktəb alışıqlanacaq. Fəvqəlat Hallar Nazirinin çıxarını da göstərmişəm, bir tədbir görüləcəkdir. Heç bir tədbirdə görülmür, qardaş. Biz çıxılmaz vəziyyətdəyik. Buradan cənab prezidentimizə səslənirəm, çox xahiş edirəm ki, bizim bu şikayətlərimizə baxılsın. Bu qədər region rəhbəri Qarif Həsənov deyilmişin geçsinlər, hara şikayət edilərsindir, əllərin hara qəlbəti qoysunlar. Nəfər hanım, bu qədər özbaşınalıqdır, bu avtoritet rejimdə yaşırıq biz, nə rejimdə yaşırıq? Cənab prezident bizə dəfələrlə xalqa müraciət edir ki, xalqım, biz dənə bilmək sonraki mənə siqnal verir. Bu qədər məktublar yazmış, yüzlərlə şikayətlər yazmış, bizim şikayətimizə baxan yoxdur. Çox xahiş edirəm, bizim şikayətlərimizə baxılsın, bizim səsimizə səs verilsin. Bu haqsızlıqlara məhəl qoyulur. Bu qədər haqsızlıq olmaz. Xahiş edirəm, bizim səsimizə səs verilsin, cənab prezidentimiz. Mən Abbasov Şahbaz Vəliyyətdən Abdullahdan Rayon, Mazikə sakini, Qarabağ regional, Qanadalı kənd uşaqması məktəbinin səs vermişdir ya, 2003-cü ildə. Son mənim qurbladı, mən də başqa temaya toxunacaq. Qalib müəllim region müdiri seçiləndə yığdı bütün rayonları, yəni region, o 4 rayonu. Yığdı orada çıxış elədi ki, birinci dərs adlarından çıxıyorum. Heç kimi şirkan artıq müəllimi dövür. Bütün direktoruna tavşırıb vermişəm ki, hər bir müəllimin dərsi eyni olmalıdır. Mən keçin səfərdə çəkmişdə demişəm, bu sözü yəni vurguluyorum. Heç bir müəllimin dərsi bir-birinə artıq olmamalı. Əgər bir müəllimin dərsi o birisinə baxanda nisbətən 2-3 saat artıqsa, deməli bu direktor, orada nəsə maddi umacağı var ki, o adamın dərsi artıq edir. Bizim məktəbdə də dərs bölümləri üçün bölüm mühümdür. Məsəl üçün, müəllim var ki, 24 saatdir, müəllim var ki, 7 saatdir. Ona misal, bizim məktəbin qarma müəllim var, Əmrav Orxan Xosrovoğlu. Həmin müəllim burada bizim yanımızdadır. Bu müəllimin 7 saatində öz danışacaqdır, 7 saat dərsi var. Üzr istəyirəm, onun maddi durumu da yaxşıdır, ailə vəziyyəti də yoldaşı xəstədir. Bu adam nə ilə dolanmalıdır 7 saat dərsində? Bu ailəsinə baxsa, kreditini ödəsin, yoxsa evinə uşaqlar çörək alsın, bu nə ilə dolanmalıdır? Biz də kimə deyirik ki, gedə əncar yapardı bu ilə, başlıqda fəqanlar olmalıdır. 2 ildə əvəz edicidir. Bir də ümumiyyət məclisli səhvələ məclisi gəlmişdi, Nazirlikdə, Qədər Nazirlikdə. Gəldi oturub söhbət edildi, biz orada vurmadık ki, biz bilmirik bu məktəbin direktoru, əvəz edicidirdir, Fərqani Qarayevdi, yoxsa Elşən Məhmədovdur, bu kimdir, burada biz bilmirik. O da dedi ki, bu işinə biz şəxsən ciddi maraqlanmışıq, araşdırmışıq, hər şey qaydasını, siz narahat olmayın, mən burada çıxacaq, bu hər şey qaydasını düşəcəkdir. Həmin günlə, bu günə yenə də bu məktəbin yəsi Elşən Məhmədovdur. Öz istəyir kim orada əmrlər verir, kimə istəyir. Oturub direktorun kürsüsündə deyir, burada mənə məhsal. Mən nə desəm, odur, fəqadəsi odur, bizim arxamızda qalib müəllim durubdur, gedin nə versin, yediyin. Heç də deyə bilməyirsiniz. Biz də bizim tuturum Ali Baş komandarımıza, bizim gözəl prezidentimiz, Allahın canı sağ eləsin. Biz üzümüz tuturum İlham Əliyevə, müraciət edirik, xarş edirik, bizim bu şikayətlərimizə baxılsın. Buyurun Orxan bəy, özünüzü təqdim edin. Ağdam rayon Qaradağlı kənd sakini Əmrabov Orxan Xosrovoğlu. 2008-ci ildə Ağdam rayon Qaradağlı kənd uşaqması ilə məktəbində müəllim işləyir. Orxan bəy, siz qarman müəllimsiniz də? Bəli. Az öncə Elşəf müəllim, Şahbaz müəllim vurguladı ki, 16 qarmon müəllim var sizin məktəbdə, düzdürmü? Hə. 16 qarmon müəllimin bir qarmonu var. Hə, o
Siz bu qarmonu, bax siz özünüz bir müəllim olaraq, necə sizə gəlin o sertifikatlar? Yoxsa püşk atmaqla bu müəllimlər arasında qarmonu götürürsünüzmü? Bu acınacaqlı vəziyyət realdırmı bir müəllim olaraq? Çox acınacaqlı vəziyyətdir, bərbad. Günü-gündən də bir dili yoxa çıxır. Çox elə yönlü gündədir, hər gündə bir dili yoxa çıxır. Çox acınacaqlı vəziyyətdir. Yəni ki... Yararsız qarmon. Yəni bütün musiqi alətləri bu vəziyyətdədir, yoxsa tək qarmon mu? Bəli, əksəriyyəti piyano, fortepianolardan da var. Üzür istəyirəm, şəxsən məktəbdə bir dənə qaval aləti, yəni dəxt edib, sonra qaval aləti yoxdur. Neçə səs müəllimi var? Fəqani müəllimdən 6-dır. Fəqani müəllim səs müəllimidir? Fəqani müəllim özü səs, yəni səs... Dərsi var, dərs keçir, özünə dərs yazdırıb mı? Yəni ki, o kitab dərsi var. Necə yəni? Özü məktəb müəssisə rəhbərdir və 12 saat özünə dərs yazdığı halda maddi durumu, sosial durumu yaxşı olmayan bir müəllimin 7 saat dərsi var. Yəni bu, onlar ki, yanılarsınız, bilməzsiniz. Yəni bu qədər bu rəhbər bir insandır bu məktəbdə. Bu qədər yəni qanunsuzluğa yol verməz, inanmırıq biz belə bir şey olaraq. Dərs saatı, dərs köçürülərdən sonra, əgər vakanta dərs qalarsa, məktəb direktoru özünə dərs götürə bilər. İndi məsələ orasıdır ki, məktəb... 7 saat dərsi var, məktəb özünə... Orhan müəllimin 7 saat dərsi var və Fəqani Qarayev, Qaradağlı Kənd Uşaq Musiqi Məktəbi bildirirsiniz ki, özünə 12 saat dərs yazılır. Bəli, bəli. Bəli, sən maşallah 12 saat dərs yazılır. Elə və sonra görə mən vurguluyuram ki, maraqlıdır ki, bu insan rəhbər olduğu halda, vəzifə maaşı aldığı halda və aşağı bir maaşla təmin olunan vətəndaş olduğu halda, bir müəllim olduğu halda özünə 12 saat dərs yazıbsa, artıq bir vətənin mətbuat işçisi kimi deyil, bir vətəndaş olaraq biz düşünürük ki, artıq burada Fəqani Qarayev məsuliyyətə cəlb olunmalı və bunun haqqında ciddi araşdırmalar aparılmalıdır. Bizim Fəqani Qarayevlə bir düşmənçiliyimiz yoxdur. Sizlərin keçən çıxışınızda biz Fəqani Qarayevlə əlaqə saxladıq və Fəqani Qarayev bildirdi ki, bizə orada bütün musiqi alətləri qaydasındadır və yalan danışır, çıxış edənlər, şikayət edənlər, quru iftiradır onların dediyi. Mən özü istəyirəm, Qarabağ Regional Mədəniyyət arasında, bax, bizə bax, buradadır məktub. Nazım Mədəniyyət Nazırı, məktub gəlir ki, deməli, əlavə olaraq bildirir ki, Adam Rəyon Qaradağ Kənd Uşaq Musiqi Məktəbində zaruri tədris vasitələri ilə, avadanlıqlarla, kərgüzarlıq vasitələri ilə ümumiyyətlər olaraq qismən də olsa məktəb təmin edilmişdir. Hazırda deyir, yazır ki, məktəbdə 7 piyano, 2 nağara, tutar, 1 qarın, 2 qabaq aləti verilmişdir. Ya bu ildə bir dənə tar, bir qarbon, bir narı da verilmişdir. Amma harada da bilinmir. Amma harada ki, bir dənə də bəyatıb, yəni gəlmir olur. Çalıqların da, orada alətləri də bir şəkillərini sizə təqdim edəcəyik, orada verərsiniz, baxarsınız. Biz öz alətimizi yarab gətiririk, bax, şəxsən mən, həmçində bu səs məllim. Şəhbaz müəllim, səs müəllimidir, məktəbdə bir dənə dəf yoxdur, qaval aləti yoxdur. Mən necə, burada yazır axı qaval aləti var? Orada yazır, amma bizim məktəbdə yoxdur. Alətlər bərbat halıdır. Piyanolar çox bərbatdır. Piyanoların 4 dənəsini bizim öz cibimizin puluna almışıq. Neçə piyanina var? Burada piyanina. Orada yazır ki, 7 piyano var. Hazırda məktəbinizdə, Qaradağlı Kənd Uşaq Musiqi Məktəbində neçə fortepiano var? Necə piyano var ki, müəllimə şəxsən özü gətirib, öz aləti evinə gətirib? Yox, şəxsi yox. Yəni, Mədəniyyət Nazirliyi tərəfindən təyin olunmuş məktəbə aid. Təbii ki, müəllim dərs keçməyə hər hansısa bir ləvazımat tapmayanda, musiqi alətlərini tapmayanda məcburiyyət qarşısında bunu etməlidir. Çünki gələcəyimiz böyüyür. Ona görə müəllim məcburdur bunu etməyə. Yəni, vəzifə borcu deyil, insanlıq borcudur ki, gələcəyimizi, körpələrimizi biliyiləndirə, savadlandıra. Və hazırda neçə fortepianina var sizin məktəbdə? Tam sayını dəqiq deyə bilmərə, amma olsa da, tam ki, 7 dənə piyano var. Amma yarası qalır, olmaqdır. Piyanonu mən dəşkətə bilmirəm ki, yarası qalırsa, demək bu yoxdur da burada mənim üzvə.
Uşaq gəlir, mən dərs keçək, deyirəm ola, gözləyək görək, qoy, bu obrə məlum görəm, ola qutaracaq. Məcburən gedirəm öz alətimi götürüb gəlirəm. Ki, uşaq boş qayıtmasın, uşaq. Öz alətimi gətirirəm, öz, mən misal üçün öz qarman alətimi gətirib uşağa dərs keçirəm. Üç tar varmı sizin məktəbdə? Mən görmüşüm üç tar var. Neçə tarınız var məktəbdə? Bir dənə mən bilən tar olmalıdır məktəbdə. Məktəbə keçən bir tar, bir dənə də qarman verirlər. Yox, keçən il verildi, yox. Ümumilikdə, hazırda sizin Qaradağlı Kənd Uşaq Musiqi Məktəbində neçə tar var? Bir dənə tar var. Bir tar var. Amma burada vurgulanır ki, iki nağara, üç tar. Nağara babşım yoxdur. Nağara heç. Babşım yoxdur. Bir dənə nağaran çanağı var. Üzr istəyirəm, yəni üzləri yoxdur, bir çanağı, köhnə çanağı turlar məktəbdir. Çox bərbad. Və amma burada bir qarman olduğu qeyd olunur. Yaşıl qarmonu deyək. Bir qarmon, iki qaval mövzu. Deyilşən bə, Şahbaz müəllim, siz dərsi nə ilə keçirsiniz? Mən evimdən üzr istəyirəm, öz alətimi gətirirəm. Qaval var mı? Öz yox, məktəbdə yox yerə, baxıb özüm. Bax, yazır ki, bu boyda deməli bu hardan gəlib Elçin Cəfərov. Qarabağ Regional Mədəniyyət İdarəsinin bu boyda vəzifəli şəxsləri yalan mı danışır? Belə çıxır. Adam rayonu Zəngişalı kənd sakini, Bayramov sadı Kamil oğlu. Özüm də Birinci Qarabağ müharibəsi veteranı uğradıyam. Prezidentimiz də dəfələrlə çıxışında bildirib ki, yəni şəhid ailələrinə, Birinci Qarabağ müharibəsi veteranına, qazilərimizə, yəni bunlara hər tərəfdə güzəşlər olsun. 2004-cü ildə Qaradağlı Uşaq Musiqi Məktəbində müəllim işlədiyim dövrdən bəri hələ mən belə haqsızlıqlar görməmişəm. Nə cür haqsızlıqlar? Bax, hansı haqsızlıqlar onun üzrə? İndi belə çıxır ki, 16 dənə məktəbdə 16 dənə qarmon müəllimi var. Tar müəllimlərin dərsi ola, səs müəllimin konsert mesterlik dərsini 9 saat kəsib verib Elşən müəllimə. Ona görə ki, Elşən müəllim nəcidir? Tar müəllimidir, onun 24 saat dərsi düzəlsin deyil. Yəni, büyünlərim onun dostudur, onun nətər deyim, özünə köməkçi götürür məktəbdə. Qeyri-əsassız, deyir ki, ma kömək edir, ona görə də mən dərsin yüksək verməliyəm. Yaxşı, Elşən müəllim tar müəllimidirsə. Elşən müəllim az öncə Şahbaz müəllim, Qubri müəllim bildirdi ki, tar yoxdur məktəbdə. Yaxşı, bu müəllimin köməkçisi olan, rəhbərliyin köməkçisi olan Elşən müəlliminiz, Fəqani Qarayevin köməkçisi Elşən müəllim nədən dərs keçir? Öz alətini gətirir. Bütün müəllimlər öz alətini gətirir. Mən bir dəfə belə getdim, dedim ki, yəni mən öz alətimi gətirməli deyiləm də, mən burada qarmon verin. Deyirsiniz ki, nazirlik qarmon göndərib də, qarmon verin, mən gedim uşağın dərsini keçim. Dedi ki, Sadıq müəllim, vallaha bir dənə qarmonumuz var, götür onunla dərs keç, mən onu götürdüm, qarmon cırıqdır. Yəni, üzr istəyirəm, körüyü cırıqdır, dilləri yoxdur, bununla uşağa dərs keçə bilməli. Gətdim, dedim ki, nazirlik göndərdiyi belə qarmon göndərdim bu məktəbə. Siz bir midir olaraq, bunu niyə qəbul eləmişsiniz ki, bu nazirlik, yəni, təzə qarmon göndərər də məktəbə, belə bu qarmon göndərməz. Dedi ki, Sadıq müəllim, nə var, 500 manat pul yazıb, pozublar, bunu da mənə verdilər ki. Kimdir bu? Fəqani müəllim. Bunu da Elşən müəllim də təsdiqlədi ki, 400-500 manat pul yazılıb bir dənə bu qarmona. Bizdə 16 dənə məktəbdə qarmon müəllimi var, bir dənə qarmon göndərdilər, o da bərbat halda. Yəni, bundan dərs keçmək mümkün deyil. Deyirəm ki, siz midirsiniz, niyə demirsiniz ki, yəni, bu nədir ki? Deyir ki, ay Sadıq müəllim, dövlətin 16 dənə qarmon müəllimi var. Dövlətin haradadır ki, bir heyrat bulub 16 dənə məktəbə qarmon göndərək, ya 15 dənə, 13 dənə neysə. Bunu özünüz gətirməlisiniz də, qarmonu özünüz gətirməlisiniz. Sizin neçə saat dərsiniz var? 10 saat dərsim var. Orxan bəy, 7 saat. 12 saat sizindir. Belə çıxır ki, ən çox sizin saatınızdır də. Yox, mənə çox saat olan mənlər var. Neçə saat olanlar var? 14 olan var, 18 olan var. 18 saat dərsliyi olan müəllim imtihanda tutduğu nəticələrə əsasən verilib bu 18 saat ona. Yoxsa hansısa bir maraq dairəsində verilib? Xeyr, yəni ki, hansısa bir maraq dairəsində verilib.
Deyirik de değişik edelim, sana kartı koyuyorum. Mən direktoram özüm bilirəm. Özün 12 saat dərs et, özünə dərs saat götürür. Deyim ki, sən hanı dərs işlerini tələb edir. Deyin, əşim qalb, sən kimsən ki, mənim olur, mən səni yoxlaya bilərəm. Deyirəm ki, mən heç şey yoxlamıyorum. Prosto sən məndən tələb edin ki, mən sizinlə tələb edirəm ki, sizin hanı dərsiniz? Tələb edin, mən haqqınız var. Hanı sizin dərsiniz? Nə dərs keçir? Yardım 12 saatlardan yazılır, bir tane uşaq dərs keçmir. Ve bu müraciətindəndir, müraciətinizdə nə istəyirsiniz, nə kömək istəyirsiniz? Biz media qurumuyuq, bizim gücümüz sizin səsinizi aidiyyatı qurumlara çatdırmaqdır və onu da çəkib işıqlandırdıq və buradan adı çəkilən bütün müəllim heyəti, Mədəniyyət İdarəsinin işçilərinin adı çəkildi, Nazirliyin, Mədəniyyət Nazirliyinin işçilərinin adı çəkildi və hər birinə məsələ ilə bağlı hər hansısa təqsir, hər hansısa fikirləri və audio, video fərq etməz, hər an yayınlamağa hazırıq. Və bunu buradan nəzərlərinə çatdırdıq ki, müəllimlərin iddiası odur ki, məktəbdə musiqi alətləri yox vəziyyətindədir, olanlar da hamısı qırıq, sökük. Masa üstü, üstü, hamısı yəni. Hamısı bu vəziyyətdədir və eyni zamanda Azərbaycan rayon kənd uşaq musiqi məktəbində Şamil bəy, Şamil müəllim qeyd elədi ki, orada da həmin bir vəziyyətdir, istilik sistemləri yoxdur və bununla da bağlı istər Azərbaycan rayon kənd musiqi məktəbində baş verənlərlə bağlı, istər də Adam rayon Qaradağlı kənd uşaq musiqi məktəbində baş verənlərlə bağlı hər hansısa bir təkzib yazıları olarsa, dərhal işıqlandırmağa hazırıq.